Bəli, xoş gördük, hörmətli həmvətənlərimiz. Günləri də parlaq, gələcək verilişi ilə qulluğuz diyor. Hər həftə Doşənbə günləri kimin günləri verilişimiz bir balaca fərqli olacaq. Həmvətənlərimiz bildiğiniz kimin hakimiyyət yenidən başqa keçmişdə əgər senaryoları var idi. Ya bəzən senaryosuz da qəddarcasına üzdən xəncər bağlardı və milli fallarımıza təzyiq var idi, zindana sal idi. Və ruhi rəvani işgəncələrə məruz qoydu və günləri görüyor ki, hakimiyyət keçmişdə də var idi, bu seri, bu senaryo və bu təzyiqlər və bu baskılar artıbdır və şəkli deyə bilirik ki, bir tərəfdən həm zindandır, bir tərəfdən də sürgün və təbidə göndərməkdir bizim hörmətli tanınmış şəxsiyyətlərimizi, milli fallarımızı. Abbas Bəyli Sani, Əli Rıza Bəy Fərşi və başqa dostlar ki, adları çoxdur və bu günlərdə görürük ki, tanınmış milli falımız Sayın Əkbər Bəy Azadı da Dərə şəhri ustanı İlam, İlam ustanının Dərə şəhrinə 2 il təbdil və sürgünə məruz qoyublar və bu naadilanə hökmlər və bu naadilanə dadqahlarda necə yanaşırlar bunlar Güney Azərbaycanın düşünən beyinləri ilə və yazar qələmləri ilə, əkdirisləri ilə, ziyallıları ilə. O yüzden təbiətən məhkumdur belə bir hərəkət hakimiyyətin tərəfindən. Fars şionizmi və mərkəzdə oturan qüvvələr ki, onların əlaltıları Şərqi Azərbaycanda, Qərbi Azərbaycanda və Güney Azərbaycanın bütün bölgələrində, şəhərlərində bürünləri tanınmış milli fallarımıza belə bir naadilanə hökmlər verirlər. Bu, təbiətən tarix bunlara cavab verəcək. Milli hərəkatımızın gücü, milli aktivistlərimizin gücü və millətimizin gücü bunların cavabını verəcək tarixdə və bu unudulmayacaq. O yüzden bu şəkillərdə də həmvətənlərimiz siz görürsünüz Sayın Əkbər Bəy Azadın şəkilləridir ki, qabaqcanda təmkin eləməmişdi bəzi bizim milli fəallarımız belə bir hökmlərə. Ürünləri verilişimizin də başlığı milli hərəkatımıza baxışdır ki, milli hərəkatımıza baxışlar bizim mozumuzdur. Bu mozudur əlbəttə bir titledir ki, mən şəxsən özüm seçdim ki, sanal dünyada, sosial mediada tanınmış milli fəallarımız hər zamanki kimin səmimi söhbətləri ilə və açıq, əşkar və səmimiyyətlə millətləri ilə danışırlar, videolar çəkilir, sosial mediada yayılır. O yüzden bugünləri də Sayın Abbas Bəyli Sani, Əkbər Bəy Azad, Tohid Əmirəmini, Əskər Əkbərzadə, əzizlərimiz, milli fəallarımız, tanınmış şəxsiyyətlərimiz illər boyudur, hər zamanki kimin toplanarlar, söhbət elərlər, təhlillərini ortaya qoyarlar, analiz elərlər, baxışlarını ortaya qoyarlar və təbiətən, mən belə iki bir video yani var idi və iki videonu çalışacaq ki, iki bölümdə siz əziz hörmətli vətəndaşlarımızə təqdim edək. Birinci video, elə Sayın Əkbər Bəy Azad, mən o cür ki videonu qabaqcan izləmişdim, söhbətlərə başlayırlar və nə yaxşı ki, günləri bu videoları biz izləyək, baxışların, əzizlərimizin, təhlillərimiz ki, təbiətən mənim söhbət etməyə yeri yoxdur. O yüzden eşidək bu əzizlərimizin söhbətlərini ki, çox dəyərli söhbətlərdir və təbiətən gündəmdə olan məsələdən tutaq və ya tənqidi yanaşmalardan tutaq və ümumi məsələ ki, bugünləri ruz məsələdir Azərbaycanda, məxsusən milli hərəkatımızda, siyasi alanda və siyasi səhnədə nə yaxşıdır ki, bu əzizlərimizin videosunu paylaşaq millətimizlə birlikdə, Günas TV-nin tamaşaçıları ilə birlikdə videonu izləyək. Mən artıq söhbəti burada kəsiyəm. Əziz dostlarımız Efrot ağında xahişim var ki, videonu yayın. Mən də oturuyam bu videoya qulaq asaq ki, Əkbər Bəy Azad da umudum vardı ki, buna adilana hökmlərin kökü kəsilsin və bu hakimiyyət deyə bilirik ki, tarixin zibil qabısına geçsin ki, Azərbaycan igidləri ilə belə yanaşma nə caizdir, nə də Azərbaycan milləti belə bir yanaşmaları cavabsız qoyacaq. Buyurun, birlikdə izləyək. Bir məsələndə mən Ayə Əhmədovalının bəhsi meydana gəldi. Onu mən fikrimi sizə bildirəm. Əhmədovalını mən çox mövzuda fikir baxımından
teorik bakımından Əhmədovalı ilə ixtilafım var. Təfavütlərimiz vardır. O deyəni mən qəbul eləmirəm, mən deyəni o qəbul eləmir. Bu öz yerindən. Təbii müştərəkat da var. Bilaxara Azərbaycan bizim iştirakatı var. İki, üç dənə məsələ vardır bu. Biri bu hadisiyə xatir gəldilər, xurdə hesablarını Əhmədovalıdan təsbih eləyələr. Yüzə yüz namərd adamırlar. Yüzə yüz namərdlər ha. Bu ayaqda, ölüm ayağında olan, xəstəxana yatağında yatan bir insanla gəlib təsbihə hesab eləmək çox belə namərdçilikdir. Bu bir məsələdir. Bir dədə gəldilər onun bu bəhsin, bu vurulmanın terör olmasını intihar elədilər. Dedilər, ailəsində belə bir şey var, filan var və mən xəbər də tutdum. Dedilər, bəli, düzdür. Bu, bizə ayıqlıq olmalıdır. Düşmən gəlib bizim evimizin içinə giribdir. Düşmən mənim oğlumu alıb məndən ayırıbdır. Hər bir kələklə, hər bir hoqqayla bu işə müvəffəq olubdur. Mənim oğlumu, mənim qızımı, mənim ailəmi mənə qarşı təhrik eləyibdir. Bu dəlil olmaz ki. Əhmədovalı tanınmış bir adamdır. Türkiyədə, Azərbaycan Cumhuriyyətində, İranda və başqa yerlərdə tanınmış bir şəxsiyyətdir. Özdə siyasi bir şəxsiyyətdir. Özdə bir televizyonun müdürüdür. Bu cür adama saldırıblar. Hər kəs saldırır sadəcə. Yüzə yüz terördür. Hər kəs bunun əksi deyil, ya məsələni yaxşı başa düşür, ya elə o terörçülərin bir qoludur. Bu qədər. Sağ olun. Bu yaşda olmalısınız. Heç bu vəziyyətdə qərar tapmağız və deyək ki, sürgünlüyə məhkum olmağız və deyək ki, dövlətin əxlaqsızlığı məsələn, deyək ki, bir hökmünüzlə eymal eləmək. Sizin bu gün necə iman olduğunuzu olduğu saldır. Və imanı qəbul elədiyinizi biz də deyək ki, mənim özümə və yoldaşlar özümə iki səfirdə, üç səfir. Qısa halda da necə imanlı oldu? Necə deyək ki, bağışlayan mümkün söz deyək ki, 70 yaşız deyək, 70-ə yaxın yaşız olar. Necə iman qazanırsınız ki, bu gün deyək ki, bu yaşda Azərbaycan risaləti üçün, deyək ki, azadlığı üçün işinizdən, gücünüzdən, yaşamınızdan keçəyirsiniz və deyək ki, kilometrlər öz torpağından, öz vaxanından, öz deyək ki, durumundan uzaq olaysan, bəli, mən bir zaman hazır deyirəm ki, bu işi görəm. Bunu əgər olsa, mənim üçün, fəqət deyək ki, yoldaşa da qalırsa, yoldaşa üçün də deyəsiniz. İradə və yəmən. Bunu yerən girib 3-4 saat. Əgər olsa, gözləsən, bir zaman hazır deyək ki. Əzim məzərdə insanla heyvanın imtiyazı ya ayırt eləyən, bir-birindən ayırt eləyən amil dil və düşüncədir. Yəni, tamamı sayılı məsaildə heyvanla insanın arasında heç bir fərq yoxdur. Yəni, özün təksir eləyir, özünə ev vurur, yeyir, içir, gəlir, sayrı məsailələr. İnsanla heyvan eynidir. İnsanı təfkik edən dil və təfəkkürdür. Əgər bu məsələyə bizim huzuru zəhnimiz olaq, agah olaq, bu məsələni dərindən başa düşsək, insanlarımızı başa düşmüş. Əgər insanlarımızı başa düşürük və istəyir göz insanlarımızı qoruyaq, məcburuq. O dil və o dil çərçivəsində yaranan təfəkkürü qoruyaq. Nəticədə millətimizi qorumağa, yəni əvvəl özümüzü qoruyuruq, millətimizi qoruyuruq, vətənimizi qoruyuruq ki,
hatta gelip özümüze sabit edelim ki, biz de insanız. Esas mesele insaniyetten gelir. Eğer o gündem yemek, içmek, olmak gelmeyi reddedemir, bunlar insanlar vardırlar. Velik bunu o insaniyetin âli mefhumun, anlamını çattırmaz. Bunun âli mefhumları çattıran dil ve tefekkürü başa düşmektir. Eğer dilimizi, tefekkürümüzü başa düştük ki buna, yani bize şahsiyet veren, bize varlık bağışlayan amilleri başa düştük, düşmüşük ve idame vermişik. Eğer bu yolu, benim bu yaşta, yani bunu elde edeyim, biraz uzun düşecek daire, ben çok yerde ailemden geçeceğim. Dedi ki Abbas Bey geçirdi. Abbas Bey, mesela uşakların kifayet kadar sıkıntı altında okudabilmeyiydi. Eğer şahsi özüne düşünseydi, o gündem meseleleri, menafiye düşünmeyiydi. Genelde kul çıkartmakta da çok zilek. Yani aslında bahsi yok. Veli, kim bu yolu devam ettirdi? Muhtelif yollardan sıkıntıya maruz kaldı. Baskıya maruz. Oğlu gelir, sade bir iş göre, oradan bunu gelirler, işin tatil ederler. Sihir bin neddesiye gider, ona bir maddet verirler. Yani bu Abbas Bey ve Abbas Bey kimler, öyle sizin tekteki. Gelirsiniz, bu meseleden bir adım ileri gelirsiniz. Milleti başa düşürsünüz ve insaniyeti başa düşürsünüz. Gelirsin, o şahsi zararı ziyanlar ileri gelirsiniz, milletin menafiyeyi başa düşürsün. Vakti milletin menafiyeyi başa düştü, vatanı, milleti korumağa, cehenneme de gitmiyor. Bu kadar. Bir tane beyaniye vermiştiler, Berayi İran adına. Biz ona Tehran'da bir cevabiye de hazırlayardık, münteşir oldu. Demokrasi Kahan Azerbaycan. Şimdi hemen Berayi İran beyaniyesi, ben şahsen öz zaviyemden neredeyim? O da 60 sefadatta yazmışlar. Cümle cümle, paragraf paragraf getirirem. Zihnime yetişeni, o ki öz fikrimdi, cevap yazdım. Bu ki, hayırlı deyirem bu günden 100 yıl dalı kayıtsak, bize hakim olan noşubidir. Yeni şubiyedir. Bu yeni şubiyenin hasiyeti budur. İnhisar talepdir. Tamamiyet kaldı, baştan yaradı, kovum yaradı, bize kovum yaradı değiller, böyle özleri şerriyden kovum yaradı. Ve bazen de mesela bu beyaniyeye eğer dikkat olunsa içinde selçenet talebi de vardı. İlla bu Mihan Musa'nı Azadi Kağ adındaki verirler, selçenet talebi de içinde vardı. Çok bir melgama bir beyaniye verirler. Ve dediğinden o şey ki aleyhinezler etniklerdi. Arap'tı, Beluş'tu, Kürt'tü, Türk'tü ve Türk'ün muhtelif şöbeleri, mesela Kaşkay Türkleri, Türkmen Türkleri, bunların hamısının aleyhinezler. Bunlar bize geçen yüzyılda haddi ekseri baskını getirdiler. Aslında Cumhuriyet İslamı ya Pehlevi ve aslında Pehlevi zamanında da Cumhuriyet İslami zamanında bu baskı şiddetle iman olurdu. Eğer 1385 ittifak düşür, 22 ordu ve işte İran gazetinin özel sayında bize o tohumları eliler, o tür yazırlar. Ele hemen o şubiyenin, yeni şubiyenin
tədarikatıdır, tədarikatı fikrisidir. Ki bizim əleyhimizdə orada rəsmən onu əgər mətni oxusaq, rəsmən üstörtülü şəkildə dəstürləməli bizi əzməyə, türkləri əzməyə. Yəni qətli şəkildə Erdem onu cəng zamanı mən televizyonda diqqət elərdim. Cümə günü bir filmlər pəxş elərdilər. Zahirən film idi. Vəli filmin içində pəyam var idi. Pəyam var idi, məsələn, yadımdaların biri budur ki, o sərmayədarlara vəli ki, milləti çapırlar, onlara pəyam verirdi ki, düzdür cəni qutarıbdır. Vəli hələ zaman çox aparar ki, bu şərait dəyişilə, nigaran olmayı. Dəqiqən belə bir pəyamı var idi. Və elə məmulən bu pəyamlar filmlərin içində vardır. Bunlar da budur. Yəni, Cümhuri İslamında bir məsələ vardır. Məsələn, inkarnan pəzirdir. Həman ki, qanunu özü qəbul edirdi. Bundan sadəsi nə məhələ? Əsli 15. Əsli 15-i qəbul edirdi 44 ildir. Vəli imtina edir. Mənə dedilər, Fazlıyla dedilər ki, Cümhur-i İslaminin əleyhinəsiz, filansız, bəhmənsiz. Mən də mütəqabilən yazdım. Yazdım, vizarət ittilat, əleyhi məşğuliyyəti Cümhur-i İslamidir. Sonra o, özləri qarşınat bir, biz demişəm, filan. Dedi, niyə bunu deyirsən? Dedim, biz deyirik, qanun icrə olsun. Siz deyirsiniz, ona xatir bizi tutursun. Bizə ağır həzinələr təhmil edirsiniz. Bənabərin, o qanun ki, Cümhuri İslamiyyə məşrubiyyət veribdir. Siz onun icrasının qabağını alırsınız, biz onun icrasını istəyirik. Yəni, nəticə, siz məşrubiyyət Cümhuri İslamiyyədən əmələn müxalifətsiniz, müxalifsiniz. İndi burada bu təhmilat ki, bizə olubdur. Var hamısı, elə həmşə artıman olur. Əlbəttə, mənim şəxsi etiradım budur ki, o zamanlar ki, Marco Polo Venizdən hərəkət edir, ta gedə Çinə, siyasəti Urupayı bərəleyhi Türk başlanır. Arxadakı olan qüdrətlə, xətt-i müqəddəmdə olan qüdrətin əleyhinə ittihad yəmir. Bir dənə kitab var, Səfərnaməyə Kilabixo, Əmir Teymur zamanıdır. Orada bunu sərahətdən yazıldı. Vatikan və İspaniyanın vəkilisi səfiridir. Deyir, mən məmuriyyətim budur ki, Əmir Teymurla bir ittihadiyə quraq Osmanlının əleyhinə. Bu da Əmir Teymura yetişmir. Bu şəhərdə yetişir, filan şəhərdə yetişənlər. Məsələn, gedir Təbrizə, Əmir Teymur gedir Bakıya. Bunu elə orada yazdır. Çata bilmir, belə orada da çünki yorulurdu. Niyyətim bərmərə öyledim ki, mən belə bir niyyətim vardı. Və sonra gəlir Səfəviyyə dönəmində bu məsələ ciddiləşir. Səfəviyyənin arxasında olanla müddəhid olurlar Səfəviyyə əleyhinə. Bir müşəxrəs, Mirveys və oğlu Mahmud Əfqandır. Müddəhid olurlar Səfəviyyənin əleyhinə. Səfəviyyə ilə müttəhid olurlar Osmanlı əleyhinə. Bu siyasət həmişə o Marco Polo'dan bu yana hər zaman güclənibdir. Və ümumi halda türklərin əleyhinə olur. Yəni bir qrupanın rəhbəri. Və gəliblər sizin sualınızın bir qismətində ki, bu o da bizə təhmilat olubdur. Bizi ziddimizə təbdil edirlər. Özümüz öz əleyhimiz olmuşuq. Yəni bu sadə, əgər bugün cəmaatımızın içində belə bir əhval ruhiyə görürsünüz, bu böyük bir propagandanın, böyük bir təbliğatın, böyük bir emali nəzərlərin nəticəsidir ki, uzun müddətdə və son zaman ki, bu məsələ ciddiləşibdir, Səfəviyyədən, məsələn, Nadirşah, onun qabağında durubdur. Madişah çox ağırlı adamıymış.
yani bu rabıtı hariciyle berkordu. Eyni halda Türk kimliğine de hassasiyeti var imiş ve bilirik de onun derbarında çok Türkçü kitaplar tedbir olurdu. Sonra Kacariye döneminde Azerbaycan-Rus savaşından sonra bu mesele şiddet tapır. Mirza Melkum Ermeni o Feramuşhane ya Tarikhane ya Karanlıkhane'ni yaradır ve Mason destesini neyleme getirir. Eğer Meşrute döneminde Meşrute öz ziddine tebdil oldu, Rıza Şah geldi, Feramuşhane'nin neticesidir. Tamam onlar işte Meşrutiye hıyanet edildiler, bedun-i istisna Masondurlar. Yani sirahaten bu tarihte sert olur. Namzı Mason. Ve Masonlar ki zahiren iddia ederlerdi siyasete karışmırı. Veli Meşrutenin mesleği değişti. Sonra mesela bu tamam solcular ki vardı. Heyder Kalan oradan tuttu ta Terli Erani'ye de ta bizim öz büyük şehidimiz Şişeberi'ye kadar. Bunların hamısı o ziddi Türkçülük körpüsünden geçip nedir olup birden böyle Şişeberi'nin bazı kısmetlerde ayrılıptı o özü bir meseledir. Şöyle de Şişeberi'nin geçmişine baksanız giden ile Fars şovanisti kimiydi. Terli Erani ondan bir şey biter. Ve ilan başarılı. Yani bu aynı hal vakti ki gelir, milli hükümeti bulur, kolli o bir dilde bir defa da Türk dilinden bahsedilir. Elbette ben buna hatip günahmıyorum. Çünkü iktiza onunla budur. Yani Ruslar ziddi Türk'tü, Fars hakimiyeti ki Pehlevi rejimidir ziddi Türk'tü. Bu Beno'yu demek olan bu ikinin arasında verince ayağı üstte kalan dili koruyur, böyle adı koruyabilir. Mesela bir miktar inhitap harca verir. Her halde. Ve ondan, Pişeveri'den ve Hirve-i Demokrat Hükümeti'nden sonra, Milli Hükümeti'nden sonra büyük bir hacime vardı. Yani aslında o hacime gayri kabili tesevvürdü. Avrupa bizim aleyhimize, Rusya bizim aleyhimize. Hükümeti merkezi bizim aleyhimize. Böyle her taraftan kitab-ı dersinden tuttu ta kitab-ı tarihiyede. Radyo, televizyon, ruhname, mecelle, sistemi idari, geldi geçin sistemi nizami. Hamısı bizim aleyhimizedir. Ve Türk'ü tehbir edilirler. Ben bunu benim arada Çilazlı'yı eşi altını okuyun bunu. Geçen tarih kitaplarımız var idi. Yazmıştı Türkler geldiler, gayret edildiler, yandırdılar, öldürdüler. İran'ı dağıttılar. Onda benim de İran fikrim buydu. Allah bizi niye belirlemişik? Çünkü biz özümüzü Türk bilirdik de. İçeriden muazzam idim. Hiç kese de diyebilmedim ki. Ya biz niye belirlemişiz, niye bu vatanımızı böyle yandırmışız, orada çekmişiz, adamları katlam edilmişiz. Bu hemşe benim zihnimde amel edildi. Yomani bir tane amel-i azap, bir tane uşağa böyle bir azap verildiler, sistem. Katen benim kimler de, bir tane iki tane değil. Ya mesela, o kilas evvelde ben, biraz bir rolü dilim ile indi de şirindi, onda da şirin indi. Farsı kelimeleri yakçı telaffuz edebilirdim. Kilat evvel. Yani ben bir ildi Tehran'a geçmişim. Yani kara çirkin hanım vardı, müellim dinledi. Geldi başıma bir şey mi? Türkiye dolaşı bakıyor. Hala ne hadis oldu, müdat battı vurdum artık ama fışkırdı facia. Bizi böyle büyüdürdüler. Yani özümüzü öz aleyhimize, öz bildiğimize takdir edildiler. O mangus gibiydiler ha. Sistemi, propagandayı beğenmeleri.
Rusiyadan ta Urupiya kadar. Sistemi təlim, təbiyyat ve təbliğatı daxili keçmək bizi aparır iki mangur dolar. O yani o Çengiz Aytmatov'un ruhi şan olsun. Ben şahlar yaradım orada. Bunlar burada gelir, orada tozi verir. Özümüzü öz zikrimize. İnkişaf meselesi sizin sözünüze kaydıran. Bu uzun danışıktan sonra böyle bir hezmenin altından biz çıkmışız. Yani kapsamışlar. Özümüzü öz zikrimize tebdil edemiştiler. Ve Azerbaycan Milli Hareketi bu hezmenin, bu kapsanmış her tərəfli təbliğatın, həm beynəlmiləli təbliğatın, həm daxili təbliğatın çəmbərəsinin altından çıxırdı. Və bugün meydan oxuyur. Azərbaycan Milli Hərəkəti vəzni olubdur. Müadilat-ı beynəlmiləliyə də daxil olubdur. Bu, yəni inkişaf. Xocalı faciəsində biz Tehranda istəyirdik, Ərdəbillilər məsidində, pazarda bir mərasimi xətm. Bir tane plakat yazmıştık. Bir nefer tapılmırdı onu apar orada, pazarın sebze meydanında. Bunu bir ağaçlara bağlıyor ki okunu. Şimdi bir tane senlik plakat yedi, 100 nefer onu göğe kaldı. Evet. Ben haberim biz inkişaf hareket çok inkişaf edildi. Aynı halde hem nefer kazanıptır, nəfərimiz çoxdur, əfkar ümumini qazanıbdır, müəyyən mürlərdir. Kifayət qədər deyil əfkar ümumi, yəni umum kütlə düşüncəsi müəyyən qədər qazanıbdır, vəli daha artıq qazanmalıdır və o çəmbərədən çıxmışıq, dediğim çəmbərələrdə. İndi meydan oxuyuruq. Mən 1302-li yerdə mənim ümidim artıqdır. Bir Babək qalasındaydı. Babək qalasında o əzəmətli yığıncağı görəndə ümidvar oldum ki Azərbaycan bir hərəkəti gedəcək, qazanacaq. İkinci ümid verici olan hadisə 1385-dir. Bir dənə ruznamə gəlir bir dəsturul əməl yazır ki Türkləri nə cür qurun, nə cür müzməhəll eləyin. Allah ruhun şad eləsin, ayə-i mədəni. Xəbər gəldi, Təbrizdə danışqan şunu okudu. Bir de o əndişəyi növbəydi. Ben elə oradan zəng elədim, rəhmətli gəmurunlə. Dedim, deyirlik Təbrizdə, belə bir şüruqluq olubdur, qəziyə nə mən edin? Dedi, hə, olubdur. Hələ bu əvvəli iləməsi var. Dedim, axı qəziyə nə mənim? Dedim, mən bilmirsən. Dedim, yox, o da bilmirəm. Nəyə etiraz? Dedim, Ruzami, İran, Cümən özəl sayında Türklərə tohin edib, ona etiraz eləmişik, idaməsi də var. Yəni, bu 85 olaylarının yaranmasının müəssir amillərinin biri, Ruhani Milli Fəal, əlbəttə hamısı yox, biri, rəhmətli cəmanidir. Allah onu və oradan yayıldı. İndi Tehran'a üç dəfə səy oldu. Əlbəttə bəzi oportunisti rəftərlər olmasaydı, çox inramı olacaqdı. Bu ayın hal. Eylamiyə verildi ki, Tehran'da çıxırlar məclisin qabağına. Bizim inkişafımız və çəmbərələri sındırmağımızın nişanəsi məqədər diliyirəm ki, Tebri, müstənəd, ruznamənin titri əvvəli 45,000 niruyu müsəlləh, 45,000 nəfər niruyu müsəlləh meydana gəlmişdi rəsmi şəkildə. Ki, Azərbaycanlıların etirazı kontrola keçirilir. Bir 100 dənə, 200 dənə köhnə otobus, müstəmməl otobus gətirmişdilər. Korpisel eləyib gətirmişlər, özü işləmirdi. Üzmüşdülər xiyabanların ətrafına ki, əgər təzahürat baş tutsa və irəliləsə onları otlayalar,
yıxalar Azərbaycanlıların bu üstünə ki, Azərbaycanlılar mərlumun əmvalım belə otluyor. Əlbəttə, çün bəzi naşılıqlar oldu, orada bu məsələ ciddi şəkildə olmaq vəli, o 45 bin nəfər polis gəldi meydana, Mirvi Müsəlləh gəldi meydana və ayrı bir məsələ bu idi ki, 8 kilometr şuasında tamamı mübayillər qəhd idi. Meydanı Bəharistan mərkəziyyətindən 8 kilometr şuasında tamamı mübayillər qəhd idi. Umumi telefonlarında hərəsinin yanında bir polis var idi. Bir məmur qoymuşlar. Biri oradan gedib zəng eləsə, görərlər nə danışır. Bu Azərbaycan Milli Hərəkətinin 1385-də inkişafı, qüdrəti və gücüdür. Və qətən o gündən bugünə qat-qat inkişaf qapıdır. Bəli, hələ yol uzun bir idaməsi var. Məzmin sizdən çox. Siyasi məsələlərə qatılmışam. Və gülməlisi oradır ki, əvvəlin dəfə Hizb-i Pancuranistə getmişəm. Aqlıq sizi. Hizb-i Pancuranistə təqribən 2 il faal olmuşam. 50-51 o dövrə verdi. 52. Birinci dəfə mən orada məsələni, hoviyyəti baxımdan elə biz normal aldıq, evdə özümüzə türk deyirik. Orada da məndən soruşdular, kimsən, haralısan? Mən dedim, türkəm. Azərbaycanlıyam, türkəm. Orada biri var idi, adı yadımdadır, ağay Zəngənə. Mesela, məsulü duruq idi, məsulü evə silah. Bu, duruhay mutalaat idi. Sərbər deyirlər. Ağrıya sərbər deyirlər. Sonra bu dedi, nə qu? Demə Türkəsdən, de qu Azəriyəsdən. Bu deyə bilən birinci cərəqə idi məndə kimliyə qayıtma. Və elə bu zaviyyədən hərəkət edəndə də nəhayət verən ki, Hizb-i Pancuranistin kölgəsindən çıxam, getdim Hizb-i Mərduma üzv oldum. Ki, dəyirəm bu niyyətlə ki, mən bu hizbi də tərk eləmişəm və ayrı bir hizbə qoşulmuşam. Əlbəttə, orada da getdim səhvdinam elədim, da idamə vermədim. Yəni, ürəyimə yatmırdı. Orada da yazmışdılar, bu, mesela, vərəqə ki, doldururduq. Neçə dil bilirsən? Çavan ilimdir, təxribəm. Gəlirəm, 16-17 yaşım var. Şahit biyaz oyanmıyam. Dedim ki, Farsını bilirəm, Türkini də bilirəm. Qaydı dedi, Türki İstanbul'u bilirsən. Dedim, yox, mən elə bu Azərbaycan. Gördüm, onu da saymırlar, hesaba gətirmirlər. O da məndə bir əhval ruhiyə yarattı o zaman. Hər halda. Daha nəhayət bir məhəllədə yaşayırdıq İnqilab ərəfəsində. Tamamı qruplar, siyasi qruplar orada fəal idi. Bunu mən yazmışam. Bunu da yazmışam ki, bizim müəllimlərimiz əksəri qruplardan, məsələ, rəhbərlərindən bizə müəllim var. Mütəlifi İslamidən tutdu, ta Çirikay fədaiyyə xərbəcəm, ta izbitun deyəcəm. Bizim müəllim gəlib mədrəsədə tədris edirdilər. Məsələn, Səid Sultanpur o kəslərdən idi ki, bəhsimiz çıxdı, inşa külası var idi. Bəhsimiz o, Hizb-i Pancuranistin, Diyoğların dədəsi, Hizb-i Pancuranistin, onun bəyaniyələrin, vuruşurların gətirmişdi. Səyid Sultanpur onu gördü, əsəbiləşdi, dərsi qoydu qıraqa, inşanın zadı da soruşmadı, elə çıxdı, cümləsi yazılmadı.
Çıktı televizyona dedi, hezbe faşiste panirhanist. Birinci defa faşist gelemesin orada. Zadeledik. Sonra çok hamdeledi bizim bu hemklasımız. Beter sıkıldı. Benim rehmim geldi vallahi ona. Sonra da gitti Pakistan'da. Romanı Raizani Ferhendi gitmişti. Orada bomb koydular. Rol öldü. Allah rahmet eylesin. Sonra ben bunu tifreledim Seyit Sultan Hürmuhabirinde. Ve onun dövmesinde geçti çizgi kadrınıza, sözü uzatmayayım. Sonra bizim bu mahallede Çiğkay Fedai halkı var idi, Mücahidin halkı var idi, Hizbi Kuzey var idi. Ekseriyet, egalliyet, geldin geçtin. Muhtelifi İslami, sonra bu Enver Kozani'ye mensup olan solcular. Çin'e mensup olan solcular, bunlar hamdolsun mahallede faal idi. Ve ben az çok bunların hamısından tanış oldum. Nihayet bu neticeye yetişti, o mektedi. Bunların hiçbiri bizi lehaz edemediler. Yani Azerbaycanlıları, Türkleri öz muadilelerine dahil edemediler. Bu fikre yetişenler, inanıyorum benim Türklüğüm ve Azerbaycancılığım kendi şekilde tespit oldu. Ve iddia edebilirim ki, Azeri termininden, istilahından mübarize edenlerin birincisi de olmasam birincilerinden. Ve kendi şekilde tercih edelim ki, benimsedim Türk'ü. Ve o zaviyede Azerbaycan'ın özüne has hüviyeti vardı ve sonra da idame verdik. Yani kaynak eğer mübarizeye kayıtsak, mübarize ileri gidende iki vecihi var. Sizin sözünüzde de biraz yakınlaşacak. Biri budur fertlere, gruplara dayanır. Fertler ve gruplar esasında kabağa gelirik. Ben kusam bu müsellah gruplar, ki yani ben adı koyuram katli şekilde her zamanda. Ben kusam geçen 70 yaşta dilde müsellah gruplar teröristik gruplar. Şimdi ne gelir de iddiayı inkılap sürüleseler, veli emelleri teröristik. Çünkü öz başına teslim tutur, öz başına hüküm sadır edilir, tarafı mahkum edilir, öz başına da hükmü icra edilir, ya bir grup ya bir şahs. Orada hiçbir meşruiyet ayrı bir yerden ona gelmiyor. İrade-i şahsızdır. Mümkün mü günleri o tür bir tesbihini tutar ve gelen bu işi göre sabah da ondan peşiman olur. Böyle bir yere yazılmaz. Ben ağabeyim bir cemmesi, efrad ya ruhlar bunlar bir cemmesi kütleler bilir. Azerbaycan milliyetçiliği benim zaviyemle, benim bakışımla ve böyle mübarizesinin ilerlemesi, inkişaf tapması, güçlenmesi ve galip gelmesi kütlelerin körüsünden geçir. Eğer biz kütleleri kazanabildik, merdumu kazanabildik, cemaatimizi kazanabildik, her biri imtiyaz ele getirebilecek. Eğer cemaati kazanabilmedik, bence de biz sabahları bir cem'i yığıştı, bir kudeti eledi, geldi Azerbaycan'ı ayırdı. Normalde misal değil ama Azerbaycan olmasın her yeri olmaz. O ayıran adam, eğer kütlelerle cereyan, kuruh, her ne meneli, eğer kütlelerle irtibatı var ve onun himayetini kazanıptı, kalacak. Eğer kazanmayıptı, 6 aydan sonra, 1 yıldan sonra yıkılacak. Ve umarım insan, tarihi tecrübemiz, Azerbaycan Demokrat Hürriyeti ve Kişeveridir ve devlet iki kurmuştu. Niyet
mütərəddidi, Azərbaycanı istəyir, oraya saxlayan mütərəddidi, vəli kütlələrlə istibatı zəifdir. Deməzdin ki, ya şərait dəyişilir, kütlələr fasilə tutur, onlar da ya öldürülür, ya mütəvar olurlar. Mən təcrübə əsasında elə məndən qabaqçı nəsildən ki, o pişəvərliyə və firqəyə demokratı təcrübə eləmişlər onlardan. Çox zamanlar, çox nağıllar, çox məsailər nəriyyidlər eşitmişəm və yaxından məsələ ilə tanış olmuşam. Bizim mübarizə kütlələr mübarizəsidir. Əgər istəyir ya Azərbaycan və Azərbaycan türkçülüyü bərpa ola, gərək millətimizi, kütləmizi qazanaq. Əlbəttə, bunun kənarında bir dəf deyil mi? Vəliləri çəkinirlər, vəli dövlər çəkinməyir. Mən bütün Azərbaycan bəhsindən həkidən bu formadakı mətrəh olur, 100-100 müxalifət. O bütün Azərbaycanı tərh edənlər nə bu tay kütləsini hesaba gətirirlər, nə o tay. Mümkündür biz bir zaman birləşək. Vəli o birləşmək də referandum və kütlələrin mesela nəzərinlə gərək olar. Əgər kütlə rəy verdi, birləşərik. Əgər rəy vermədi, indidən mən iştə eləyə bilmərəm ki, yox, gəlin həqmən. Əvvəl, əgər günərim var, sən güləyi qazan, qalan sənə pişkəs. Qoy qalın, sən güləyi dirin. Ben bağışlayayım, uzun danıştım. Çok sağ olun. Teşekkür ederim. Özellikle olsa bir ayrı soru. Bəli, həmvətənlər, birinci bölümdə mən bir balaca texniki müşkülə görə müqəddəmə də var idi. Onu da eləyə bilmədim, mən sizə çatdıram. Nəysə, bir qısa aralıq, aradan sonra ikinci bölümdə bəhsləri milli varlarımızın davamlı olacaq, yollur olaq, eşidək həmvətənlərimizlə birlikdə. Bir qısa aralıq, aradan sonra qulluğuzda olacaq. Buyurun.